Avqust ayının 1-dən 2-sinə keçən gecə Torontoda yerli erməni cəmaatının üzvlərinin Azərbaycanlılara qarşı növbəti təxribat törətdikləri barədə məlumat vermişdi. Kanada'da yaşayan Azərbaycanlı iş adamı Torontodakı Azərbaycan icmasının nümayəndəsi İsmail Əkbərov Modernaza bildirib ki, hadisə zamanı həmvətənlərimiz düşmənə qarşı lazımlı müqavimət göstərib. Dünən baş verən insident zamanı burada yaşayan erməni millətindən olan şəxslər iki Azərbaycanlıya qəflətən hücum ediblər. Onlara müxtəlif küt alətlərlə ətraf pnevmatik silahdan atəş açıblar. 3 maşınla hadisə yerinə gələn erməni vandallar iki soydaşımıza qarşı fiziki güc göstəriblər. Bizim gənclərimiz çox böyük hünər, qəhrəmanlıq göstərərək sayca özlərindən çox olan bədnamlara müqavimət göstəriblər. Hətta sayca özlərindən qat-qat çox olan erməniləri zərərsizləşdirməyə belə nail olublar. Ermənilərin gücü çatmayanda silaha əl atıblar, həmvətənlərimizə silah çəkiblər. Lakin bizim gənclər bundan da qorxmayıb. Bundan sonra gücsüz olduqlarını bilən ermənilər avtomobillərini bizim uşaqların üstünə sürüblər. Həmvətənlərimiz müxtəlif bədən xəsarətləri alsalar da geri çəkilmədilər. Ən sonda bizimkilər avtomobillərinə minəndə ermənilər öz avtomobillərini onların üstünə sürüb. Həmvətənlərimizin avtomobilləri yararsız hala düşüb. Daha sonra ermənilər hadisə yerindən qaçıblar. Hadisələrdən daha tez xəbər tutmaq üçün kanala abunə olun və bildiriş butonunu aktivləşdirin. Videoları bəyənməyi, dostlarınızla paylaşmağı və şərh bildirməyi də unutmayın.